Kharkov ərazisindən artilleriya ilə Kharkov şəhəri, Nikolayev, Odessa bütövlükdə bu nədir? Sizə deyim ki, ciddi şəkildə bu pərdə arxasında proseslər baş verir. Pərdə arxasında proseslər baş verib. Rus ordusunda ciddi itkilər var. Bu sözləri Kanal 13-ün efirində Nəsimi rayonunun sabiq icra başçısı Əli Quliyev Kiyevdən canlı bağlantı ilə bildirib. O, əlavə edir ki, Ukrayna ordusu müəyyən taktiki gedişlər edərək bir neçə kəndi işğaldan azad ediblər. Xerson istiqamətində də düşmənin canlı qüvvəsi məhv edilib. Ətraflı öz dilindən dinləyək. Ondan çox adamın öldüyü, bu rəqəm şərtidir, şübhəsiz ki, orada daha çox adam ölüb. Həddindən artıq çoxlu yaralananlar var. Yəni, ilk öncə ağla gələn nədir, nə baş verir? Nədən birdən-birə belə kütləvi şəkildə həm Belarus ərazisindən, tutaq ki, qərb bölgələri, Xəzər dənizi ərazisindən, Kiyev, Kharkov ərazisindən artilleriya ilə Kharkov şəhəri, Nikolayev, Odessa, bütövlükdə bu nədir? Sizə deyim ki, ciddi şəkildə bu pərdə arxasında proseslər baş verir. Rusiya ordusu ciddi təlafata uğruyor. Böyük sayda canlı qüvvə ikisinə məruz qalıb, Rus hərbiçiləri ciddi demoralizasiya gedir Rus ordusunda. Baxmayaraq ki, Ukrayna ordusu müəyyən taktiki gedişlər edib, Severodonetskidən Lisaçanskiya çəkilib və heç bir itki vermədən sadəcə olaraq daha əlverişli mövqeyə çəkilib və əlverişli mövqeyə çəkilməsi ilə bərabər Lisansk dünən sırağa gün və bugün də davam edib o proses. Demək, kütləvi şəkildə Rus hərbiçiləri təlafata uğradıb, ona görə ki, indi yerləşdiyi strateji mövqe həm yüksəkliklər baxımından, həm şərq istiqamətindən təbii sədlər, çay, dağ örtüyü əhatə etdiyindən çox əlverişli mövqedədir və ciddi itkilər verir. Ciddi itkilər verib Severodonetskidən, Papasni tərəfdən hücum edən düşmən qüvvələri Lisaçanskiyə girməyi bacarmayıb, geri mövqələrinə qayıdıb, o cümlədən orada magistral yol vardı Lisaçanski ilə Severodonetskini birləşdirən Baxmut yolu. O yolu tutmaq istiqamətində olan düşmənin yenə ciddi şəkildə itkilərə məruz qalıb. Eyni zamanda Donetskidə Slavyanski, Kramatorski istiqamətində hücum edən düşmən yenə ciddi itki verərək geri otuldulub, 3 kənd azad olunub Ukrayna qoşunları tərəfindən. Yəni, cənubda vəziyyət, yəni Xerson istiqamətində, Xerson Nikolayev istiqamətində də vəziyyət çox yaxşılığa doğru dəyişməkdədir. Düşmənin bir kolonu məhv edilib, 100-ə yaxın canlı qüvvə dünən gün ərzində məhv edilib və əsir götürülən xeyli hərbiçilər də var. Kharkov istiqamətində uzaq istiqamətdən, sərhəddən yalnız toplarla, deməli artilleriya ilə atəş açılır. Belarus istiqamətindən düşmə raket zərbəsi endirib qərb istiqamətinə. Yəni mənim deməyim odur ki, Rus qoşunları bir panik halındadır. Hər tərəfdən ciddi itkilərə məruz qaldığından bu cür raket atəşinə Ukraynanı məruz qoyub.